Selamünaleyküm. Görürsünüz de günümüzü. Günümüz budur. Bir balaca yağış yağdı, bir gün, iki gün yağış yağdı. Günümüz budur. Ancak bizim birbirimizi ötürmek için maşından o baştan oturduruk, getirip kapısına koyuruk, kaydırıq. Günümüz budur. Yani bundan yaxşı gün, hele bu 10 ildir bu məhlədəyəm, 10 ildə belə bir şey olmamışdı. Bu ilki kimi heç olmamışdı. Aidiyyatı qurumlara şikayet etmişsiniz mi? Eliflər, qonşular, hamısı eliflər, düz şəxsən mən özüm olmamışam, ama olubdu, şikayet olubdu. Yazılı surətdə verilib, qonşular hamısı qol çəkib verib. Yox, hələ heç bir baxım yoxdur. Heç bir baxım yoxdur. Günümüz budur. Nə tər olacaq, onu da bilmirik. Ən azından heç olmasa. İnanın ki, bu dəqiqənə evlərə baxın, padvalları su basır, həyətləri su basır. Qonşunun həyətini su basır. Mən maşından düşmək üçün verəcəm, düz darvazanın ağzında nə var, nə var orada mən düşüm ki, ayaqlarım suyun içində qalmasın. Rezi sapoqda gəzirik. Aleyküm. Samir Əliyev küçəsidir. Bura yeni Roman qəsəbəsi. Yollar bu gündədir. Bu yağış nəvəzələrdir. Kanalizasiyada olub. Bu adeti qurumlarda buna baxmırlar. Yəni buna qarşı bir tədbir görməsini xahiş edirik. Yəni neçə qatadanın bu maşını da çəkin görürsünüz də necə bu insanlar gedib gəlsin. Uşaqlar yol keçə bilmir. Heç bizim məhəllədə, başqa məhəllədə çıxış var. Heç kim gəlib gedə bilmir. Yəni ona görə xahiş edirik. Adeti qurumlar buna bu işə qarşı bir tədbir görsünlər. Maynamız bu gündədir. Göldü, su dolur həyətlərə, yağış yağılan kimi hər dəfə bu vəziyyət yaranır bizdə. Yol suyudur, həyətlər hamısı gölün içində bu vəziyyətlərə. Sizi təqdim edin? Şafiq ağayım. Problem? Mən neçə ildir buradayım, yəni 2004-dən buradayım, belə bir hadisə olmamış. Bu 2 il ərzində bu çirkab sular, kanalizasiya suları burada baş verir. Yəni bu kanalizasiya tutulur, daşır, tökülür, bunu hansısa tender çəkib, kim çəkib bilmirəm. Yəni prezidentimizin ayırdığı sərmayə nəticəsində, pul nəticəsində buna diqqətsizlik yanaşılır. Yəni heç kim baxılmır, eləmi? Xahiş edərdim, Suraxana İcra Hakimiyyəti də bura müdaxilə eləyərdi, baxardı vəziyyət nədir, nədir, cəmaat nətər yaşayır burada, uşaq var, körpə var. Heç kim, özüm durmuşam burada, keçə bilmirəm yolu. Mən kimə deməliyəm? Yəni bu boyda inkişaf edilmiş Azərbaycan dövlətində belə bir açınacaqlıq vəziyyət o düzgündür. Yəni o yüzdən yəni diqqət yetirmək lazımdır. Körpə var, uşaq varsa və məktəblər başladı necə olacaq? Uşaqlarımız da gedəcək, uşaqlarımızı necə yola salacaqız? O şeylə yəni imkan olsa diqqət yaransınlar. Yəni ki, belə bir əraziyə baxsınlar. Bu cür yaşayış olan ölkədə belə bir acınacaqlı vəziyyət düzgündür. Şikayətiniz nədən ibarətdir? Şikayətimiz ondan ibarətdir ki, burada gördüyü su yağış suyu da, çirkab sudur. Hamısı beləcə kanalizasiya o qədər pis düzəldiblər ki, kanalizasiya verir eşiyə. Cəmaat gedib gələ bilmir. Çörək almağa cəmaat sapıqla gedib ki, elə bir ki, kənd yerində, həyatı kənd yerində yaşayır. Belə də olmaz. Buna bir əncam çəkmək lazımdır, buna bir baxmaq lazımdır. Şikayətimiz bundan ibarətdir ki, əsasən çirkab sularının hamısı üzə çıxır. Kanalizasiya işləmir, kanalizasiya çəkmir. Kanalizasiya təzədən çəkilməlidir. Ona görə də xahiş edirəm, elə qonşular adından da, öz adımdan da, ki, bu kanalizasiya bir əncam çəkilsin. Təqdim edin. Mehriban Səfərova. Şikayətiniz nədən ibarətdir? Şikayətimiz, bax, küçəmizi su basır. Kanalizasiyanın suyu hamısı küçədədir. Çirkablı hamısı xəstəlikdir. Nə bilim, hər bir xəstəlikdə çirkaflıqdan əmələ gəlir də. Ona görə də lazımdır ki, bir ölçü götürülsün buna görə. Başqa nə deyim, işə gedənlər keçib gedə bilmir. Uşaqlar ayaqlarını qaldırır, şalvarlarını yuxarı ki, ayaqları kanalizasiya suyuna batmasın. Ki, hər gün eyni şeyi yaşayırlar gedib gələn uşaqlar. Ona görə də lazımdır ki, bir ölçü götürülsün. Sapoqla mən gedirəm oraya evə. Motorla baxdı ki, evin altından su vururam kanalizasiya. Mən yağış yağandan buraya daim, mən səhər axşam düz yatana qədər kanalizasiya su vururam. Xeyri yoxdur. O həyətdən də, bu həyətdən də hamısı buraya gəlir, bura çökək deyil. İmkanımız da yoxdur, düzəltdirək, qalmış burada. Yağmasa da kanalizasiya çəkmir. Bir damcı su getdi, qalxır göyə. Günümüz bizim budur, kanalizasiya eləməkdir, başqa bir şeyimiz yoxdur. Gəl bax, həyətə bax, həyətə çəkdir, görünə gündədir. Mən sapoqla bax, buraya gəlmişəm, sapoqla.
Sapoğuna da kaydıp gedirəm, pləkənin ayağında soyunuram sapoğu, salıram içəri, özüm də gedirəm evə. Bizim günümüz, saatımız budur. Neçə illərdir bu küçə bugündədir. Kanalizasiya çəkmir, neyinir başım çıxmır mən. Nə qarısı onu da bilmirəm. Şikayət nə dəfələrlə mən sabunçuya zəng eləyirəm, kanalizasiya, hə yaxşı, qeyd almışıq, qeyd almışıq, heç nə də yoxdur. Bax bu qədər. Özünüzü təqdim edin. Mən buranın sakiniyəm, adım müdahilidir. Xahiş edir ki, bunlara bu ərazi qövbə eləsinlər. Neçə dəfələrlə icra hakimiyyətinə zadın olmuşuq. Gəlib baxırlar, yalan deyirlər ki, bugün səhər-səhər bir tədbir görmürlər. Yol bağlanır, gəlib keçə bilmirik. Xahiş edir ki, bura bəlkə bir tədbir görsünlər.